Oyun həqiqətən maraqlı keçdi. Baxmayaraq ki, uduz saydıq və heç olsaydı belə mən bu sözü deyəcəkdim. Yadınızdadırsa oyundan qabaq bir intervyu demişdim ki, qarşılıqlı hücum şəraitində keçən bir oyun olacaq və həqiqətən qarşılıqlı hücum şəraitində olan oyun oldu. Bu günləri komandamdan fəxr eləməyinə dəyər. Ona görə uşaqlar baxmayaraq ki, üçündən bir oyunu və rotasiya eləmək üçün mənim imkanım yoxdur. Komanda bir heyətlə oynayır, bir sıra 11 oyuna yaxındır ki, dəyişikliklər eləməyə mənim gücüm çatmır. O sarıdan doğrudan da bugün uşaqlar qəhrəmancasına vuruşlar meydançada. Mən inanırdım ki, bugünlərim komandam uduzmayacaq meydançada, ən aşağısı heç şeylə qayıdacaq. Doğrudan da yüksək səviyyəli bir oyun oldu. Qəbələ komandasına təşəkkür edirəm. Bizə yaxşı temp verdilər. Agresiv oynadılar ikinci hissədə. Daha çox pressing eləməyə çalışdılar. Əvəz etmələrin hesabına. Ancaq komandam dayandı, gözlədi öz qol vəziyyətini və bundan maksimum istifadə edə bildi.